Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İyulun 11-də Azərbaycanda zəlzələ olub. Report Respublika Seismoloji Xidmət Mərkəzinin saytına istinadən bildirir ki, zəlzələ yerli vaxtla saat 15:27 Naxçıvan Respublikasının Şəru rayonunda qeydə alınıb. Ocağı 7 kilometr dərinlikdə yerləşən zəlzələnin magnitudası 3-ə bərabər olub. Zəlzələ hiss olunmayıb.